Daxili İşlər Naziri general-polkovnik Vilayət Eyvazov Şirvan şəhər polisi şöbəsinin rəhbərliyini cəzalandırdı. Mongan televiziyasının Daxili İşlər Nazirliyinin saytına istinadən verilən məlumata görə, bir müddət öncə rayon sakini Müzeyev Ramin İlyasovlu narkotik vasitələrin daşınmasına görə saxlanılıb və ona Cinayət Məcəlləsinin 234.1-ci maddəsi ilə cinayət işi başlanılıb. Müzeyev daha sonra sərbəst buraxılsa da, cinayət işi qüvvədə qalıb. Bundan sonra vətəndaş Müzeyev Daxili İşlər Nazirliyinin rəhbərliyinə şikayətlər ünvanlayıb. Bildirib ki, şöbənin cinayət axtarış idarəsinin rəisi Bəhrus Müzeyev Şəxsi konfliktinə görə onun barəsində saxta əsaslarla cinayət işi başlatdı. Nazirliyin daxili təhqiqat idarəsi məsələ ilə bağlı araşdırmaya başlayıb. Bunun üçün Şirvan'a yola düşən Daxili İstihbarat Naziriyinin vəzifəli şəxsləri rayona çatmağa 1 saat qalmış əməliyyatçılar Ramin Mirzayevin evinə baxış keçirməyə gedib. Baş əməliyyat müfəkkili Kamil adlı polis əməkdaşı Raminin evindən bir neçə növ narkotik aşkar edib. Daxili Təhqiqat İdarəsinin əməkdaşları şöbəyə çatdıqdan sonra məlum olub ki, bir ay ərzində saxlanılan Mirzayevin evinə həmin günə kimi baxış keçirilməyib. Bu da ciddi prosessual pozuntu hesab edildiyi üçün Şirvan şəhər polis şöbəsi cəhphərliyi cəzalandırıb. Nazir Vilayət İvazovun əmri ilə xidməti fəaliyyətində yola verdiyi nöqsanlara və vəzifələrinin nöktəsindən layiqincə gələ bilmədiklərinə görə şəhər polisi şöbəsinin rəisi polis palkovniki Həkimət Quliyev, baş əməliyyat işləri üzrə müavin polis mayoru Ramil Salayevə və təhqiqatçılara şiddətli tökməd verilib. Şöbənin cinayət axtarışı şöbəsinin rəisi Bəhruz Mirsəyev, baş əməliyyat mütəfəkkiri Şamil və Baş təhqiqatçı isə polis orqanlarındakı xidmətdən xaric edilib. Hazırda Şirvan şəhər polis şöbəsində kompleks yoxlama aparıldığı bildirilir.